Xahiş edirəm, bizi buradan qovmayın. Yalvarıram, qovmayın bizi. Necə işləyəcəksən? Ağa, mən bu işi bacararam. Alancın atası, sən neynədin? Qızı işə göndərdin? Yox, əzizim. Mən onu heç yerə göndərmədim. Valideynləri çox tənbəzlər. Burada nə işin var? Səni hər yerdə axtarmışam. Anancı, qızım. Kiçik gəlin, 10 aprel, saat 17:30-da, Dalğada. Ağlama, ana, xahiş eləyirəm. Xahiş eləyirəm, ana.